Təsəvvür edin ki, bir yer var, hər dörd tərəfi divarlarla, hasarlarla əhatələnib, hər yer kamera ilə izlənilir. Siz məcbur hər səhər ora gətirilirsiniz, məcbur nəzarətdə saxlanılırsınız. Bütün prosesləriniz nəzarətdədir. Demək, orada işlər və sair və digər müəyyən adamlar var ki, buna nəzarət eləyir. Bu yeri biraz həbsxanaya oxşadı, elə deyilmi? Həbsxanaya oxşadı biraz. Biz amma məktəbdən danışırıq. Bəli, məktəbdə eyni bu şəkildədir. Həbib Əlizadə, Astara rayonu Əzzağa Əliyev adına Qapıçı Məhəllə Kənd Ümumi Orta Məktəbində tarix müəllimi olaraq işləyirəm. 2015-ci ilin sentyabrın 15-də müəllimlik hekayəm başlayır. Lənkəranın mərkəzdən 36 km uzaqlıqda olan Ucqar Dağ kəndi Gəgiranda müəllimliyə başladım. Müəllimliyə başladığım ilk gündən bu günə qədər çalışdım ki, bir çox stereotiplər olan, dırnaq içində o olmaz, bu olmaz, o olmaz, bu olmazları fikir verməyərək, əslində olmaz deyənlər olanlara çevirməyə çalışdım, cəhd elədim. Bu mənada bir təşəbbüskarlıq bəlkə deyə bilərik. Və Ucqar o kənddə başladım şagirdlərlə müasir tipli dərslər keçməyə, əlavə sosial fəaliyyətlər eləməyə, sonra sosial şəbəkələrin köməyi ilə, medianın köməyi ilə, həm sosial media, həm digər kivlər fəaliyyətlərim tanındı və çox böyük dəstəklər aldıq ora, həm özəl qurumlar tərəfindən, həm müəyyən bəzi dövlət qurumları tərəfindən və o kəndin həyatında bir çox mənada şeylər dəyişdi. Bu haqda onsuz da kifayət qədər mediada var və əslində orada dəyişən məsələn tutaq ki, internetin çəkilməsi, uşaqların kompüter istifadəni öyrənməsi, uşaqlara bir çox bədii əlavə ədəbiyyatların hədiyyə gətirilməsi, proyektor gətirilməsi, nə bilim, məktəbli formaların hədiyyə gətirilməsi, indi məktəb yenidən tikildi, o tanındıqdan sonra o problem də üzə çıxdı və məktəbin tikilməsi, mən deyərdim ki, uşaqlar məsələn Lənkəranın dağ kəndində yaşayan uşaq Xəzər sahilini görməmişdik, biz getdik, Xəzər sahillərini gəzdik, Lənkəran şəhərini gəzdik, tarixi abidələri gəzdik. Yəni burada çox təfərrüatlar var. Bütün bunları topladıqda bəli, o illərə baxanda əlbəttə ki, bu təşəbbüskarlıq öz-özünə çox gözəldir, çox müsbət bir şeydir. Amma mən bugün keçmişə baxanda təkcə o müsbəti deyil, həm də o çətinlikləri yada sala bilirəm. Bu həm bürokratik mənada belədir, həm maddi mənada belədir, həm yəni o işləri təşkilati olaraq etmək mənasında belədir. Məsələn, təsəvvür edin ki, siz məktəbi internetdən görmüsünüz, sizin bir şirkətiniz var və ya özəl bir qurumda işləyirsiniz, yüksək əmək haqqı alırsınız, amma siz o qədər deməli xalqınızı, cəmiyyətinizi, kənddə yaşayan insanları beyninizdən çıxara bilmirsiniz ki, mən onlara necə yardım edə bilərəm görəsən. Siz bunu siz düşünürsünüz, amma bunun üçün yollar axtarırsınız və siz günün birində bir müəllim görürsünüz ki, bu Ucqardan paylaşıb, aktivdir sosial şəbəkədə və siz onunla əlaqəyə keçirsiniz ki, mən sizin məktəbinizdə kitab gətirim, proyektor gətirim, printer gətirim, idman ləvazimatları gətirim, gətirdi də belə insanlar. Amma nə baş verdi? Lənkəranda təhsil şöbəsi, müvafiq icra qurumları bunu məktəbə apara bilməzsiniz dedi. Dedik ki, gəlin, buyurun, siz bununla tanış olun, bu kitablarla, bu aparat printerdir, digər şeylər, məktəbə lazım olan demək ləvazimatlardır. Hansı olarsa o keçsin. Yox, tanış da olmur, yoxlamadan da keçirmir, məktəbə də buraxmır. Bax, o qədər çətin bürokratik məsələlərlə və gəldi nəhayət ki, bir mərhələyə çatdı ki, artıq onlar da razılaşdılar ki, bu məktəbə də xeyirdir, cəmiyyətə də xeyirdir. O insanlar da öz sosial məsuliyyətlərini yerinə yetirirlər. Yaxşı, biraz da gəlin, istəyirəm ki, geniş mənada baxaq. Lənkəranda bir müəllim, Astarada bir müəllim, Qubada, Şəkidə, Gəncədə, Tərtərdə, hərəsində bir neçə müəllim və hər məktəbdə bir neçə müəllim təşəbbüskar ola bilər. Amma bu uzun müddətli motivasiyası olmur. Uzun müddətli stimul bunun üçün mövcud deyil. Sabah mən istənilən bir vəziyyətdə həvəsdən düşə bilərəm. Mən həvəsdən düşdüyüm zaman bütün fəaliyyətlərim həmin anda bitəcək. Amma sistematiklik olduğu zaman, bütün sistematik olaraq proseslər, layihələr, işlər, təhsil sistemi işlədiyi zaman, bəli, onda müəllim də daha yaxşı işləyəcək, həvəsdən işləyəcək
Valideyn də həvəslə uşağını məktəbə gətirəcək və uşaq da həvəslə məktəbə gələcək. Onda biz bilirsiniz nə görəcəyik? Biz o çox böyük arzuladığımız happy school, xoşbəxt məktəb görəcəyik. Nədir xoşbəxt məktəb? Və ya nədir xoşbəxt olmayan məktəb? Bugün bizim məktəblərimiz xoşbəxt olan məktəb statusundadır, çoxu, yoxsa xoşbəxt olmayan? Mən iddia edirəm ki, çoxu xoşbəxt olmayan məktəb statusundadır. Necə? Nümunə gətirim. Təsəvvür edin ki, bir yer var, hər dörd tərəfi divarlarla, hasarlarla əhatələnib, hər yer kamerayla izlənilir. Siz məcbur hər səhər ora gətirilirsiniz, məcbur nəzarətdə saxlanılırsınız. Bütün prosesləriniz nəzarətdədir. Demək, orada işlər və s. və digər müəyyən adamlar var ki, buna nəzarət eləyir. Bu yeri biraz həbsxanaya oxşadı, elə deyilmi? Həbsxanaya oxşadı biraz. Biz amma məktəbdən danışırıq. Bəli, məktəbdə eyni bu şəkildədir. Əgər məktəbdə bugün müəllim, şagird, valideyn sevinərək ora gəlmirsə, səhər yerindən durub gülə-gülə ora getmirsə, orada öz şəxsiyyətinə hörmət hiss eləmirsə, orada fərqli-fərqli deməli öz layihələrini, fikirlərini ortaya qoyub özünü inkişaf elətdirə bilmirsə, orada sənət, teatr, incəsənət inkişaf etmirsə, orada texnologiya istiqamətində, mühəndislik istiqamətində, müasir deməli mühəndislik istiqamətlər yoxdursa, o məktəb sadəcə quru divarlardan və orada demək ki, sadəcə öz şablon vəzifələrini yerinə yetirən şəxslərdən ibarət bir yer olacaq. Bəli, bu məktəb xoşbəxt olmayan məktəbdir. Bəs xoşbəxt olan məktəb nədir? Happy school, xoşbəxt məktəb və xoşbəxt məktəb tam dediyimiz bunun əksidir. Orada müəllim də sevinərək gəlir, uşaq da sevinərək gəlir. Çünki uşaq bilir ki, mən həm orada öyrənəcəm, həm əylənəcəm. Yalnız həm öyrənilən yer, həm əylənilən yer, həm xoşbəxt olunan yer və həm deməli öz şəxsiyyətinə hörmət görülən yer happy school ola bilər. Bax, bugün onlayn dərslər, distant dərslərdən biz danışırıq. Mənim dərs verdiyim şagirdlərin 20-25%-nin davamlı və sürətli internet var. Yaxşı, 75% necə olacaq? 80% necə olacaq? Mən onları hansı formada dərs keçməliyəm? Bəli, bugün Təhsil Nazirliyi ən azı virtual məktəb və teledərsi yaradaraq bu vəziyyət üçün minimal bir çıxış yolu tapıb çevik şəkildə. Amma bugün müvafiq digər qurumlar, internet provayderlər, mobil internet demək provayderlər, bunların heç biri bu sahədə əsaslı iş görmür, davamlı iş görmür. Rayonlarda təsəvvür edin ki, yeganə bir dənə deməli provayder var, digər provayderlər gəlmir rayona. Nə onlar bizə xətt çəkirlər valideynlərin evlərinə. Mən maaşını onu ayrı verirəm. Yaxşı, işləməyən, davamlı gəlir olmayan valideynlərdən, şagirdlərin valideynlərindən mən onu necə tələb edə bilərəm? 40 manat elə onun bəlkə o ay ərzində ona verdiyi puldur ki, ondan çörək bişirir evdə təndirdə. Və ya çörək aldığı çörəyin puludur bəlkə, və ya yağın puludur. Mən bunu necə valideynə tələb edə bilərəm özdə pandemiya dövründə? Yəni nəticə etibarı ilə burada provayderlər, həm dövlət provayderləri, həm özəl provayderlər, həm mobil provayderlər burada əsaslı bir çıxış yolu tapmalıdırlar. Uşaqların bugün kompüteri yoxdur, planşeti yoxdur, evdə bir telefon var, 3 uşaq var, bunlar necə olacaq? Bütün bu məsələlər özü-özlüyündə əlaqədar qurumları narahat eləməlidir. Teledərs özü-özünə bir çıxış yoludur, amma bu axı müəllim və şagird arasında birbaşa əlaqəni yaratmır. Mən uşağa deyirəm ki, onlayn dərs yaxşıdır, yoxsa sual edirəm, sorğu keçirirəm, yoxsa üz-üzə dərs deyir, üz-üzə. Deyirəm, niyə? Deyir ki, orada müəllimə sual verə bilmirəm, ona görə. Teledərsi deyir, onu nəzərdə tutur. Yəni, teledərsdə müəllimə sual verə bilmir, bilmədiyini soruşa bilmir və uşaq deyir ki, mən bunu istəmirəm. Uşağın dediyi fikirdir. Bu, hələ 5-ci sinif uşağı deyir, bunu fikir deyir, 6-cı sinif uşağı deyir. Yəni, nəticə etibarı ilə bugün əgər distant təhsil deyiriksə, distant təhsil əslində alternativ bir çıxış yoludur. Amma bugün yeganə çıxış yolu kimi görünürsə, bu üz-üzə təhsil olmadığı zamanlarda, onda bunun üçün əlaqədar qurumlar bu təminatları həll eləməlidir. Bu qonşu ölkələrin təcrübəsində bu görünə bilər, uzaq ölkələrin təcrübəsində görünə bilər. Buna görə düşünürəm ki, bu məsələdə mütləq yenə də sistemli işlər görülməlidir. Bax, ona görə düşünürəm ki, burada ən təməl məsələ bərabər təhsil alma hüququnun təmin edilməsi istiqamətində işlər görülməlidir və xoşbəxt məktəb yaratmaq istəyiriksə, bugün təhsil idarəçiləri, istəyir yeni təyin olunmuş təhsil idarəçiləri, istəyir əvvəl uzun müddətli bu sahədə işləyən təhsil idarəçiləri istəyirsə xoşbəxt məktəb yaratmaq və Azərbaycan təhsil tarixinə düşmək istəyirlərsə, onlar bu mənada xoşbəxt məktəb yaratmaq üçün sosial baza, maddi-texniki baza və bunun fonunda da kadrların yüksək səviyyədə yetişdirilməsi. Bugün orta məktəbdə 2 müəllim, ikisi də 400 manat maaş alıb, amma biri çox aktiv işləyir, o biri çox az işləyirsə, biri o birinə baxıb, onsuz da bu işləməsə də o maaşı alır deyib həvəsdən düşürsə, bunu təhsil idarəçiləri düşünməlidir.
Və o mənada mütləq demək elə tədbirlər görülməlidir ki, ya məktəbdə işləyən sosial təminatı yüksək olub həvəslə işləsin, ya da orada işləməsin, alternativ iş tapsın. Bir əlavə eləmək istəyirəm. Bu gün abituriyentlər imtahan verirlər, universitetə daxil olacaqlar, ixtisas seçimi gedir hazırda. Düşünürəm ki, bugün 600 bal, 700 bal, 500 bal məsələsi dəqiqə başı biz əsas gündəmimiz olmamalıdır. Çünki burada 200 bal, 300-400 bal yığan insanların ciddi bir demotivasiyası yaranır. Bu uşaq 200-300 bal yığan kim qarantiya verə bilər ki, sabah o uşaq daha yaxşı mütəxəssis olmayacaq? Və ya 600 bal yığana kim qarantiya verə bilər ki, sabah yaxşı mütəxəssis olacaq? Hər şey bir qırağa, yaxşı vətəndaş, vicdanlı vətəndaş, öz hüququnu bilən və eyni zamanda digər hüquqlarına demək, hörmət edən vətəndaş olub-olmayacağına kim qarantiya verə bilər? Və o mənada biz təkcə o mənada deyil, həmçinin bir çox digər mənalarda da biz uşaqlar arasında o 600 bal, 700 bal məsələsini birinci gündəmimizdə çıxarmamalıyıq. Bəli, yüksək bal toplamısan, əhsən, bu sənin zəhmətindir, amma bu hər şey demək deyil. Ona görə hər şey demək deyil ki, hələ belə baxanda ali təhsillərə indi başlayacaqsan, hələ bundan sonra iş həyatı var, hələ ondan sonra digər ailə məsələləri var, şəxsi həyat var, yəni bu karyera tərəfi var, şəxsi həyat tərəfi var. Bütün bunlar əgər təhsil insana öz həyatında lazımi bacarıqları, bilikləri qazandırmırsa, ona gələcək həyatında daha yaxşı, daha rahat yaşam təqdim eləmək, daha yaxşı cəmiyyət yaratmaq üçün bir fərd olaraq yetişməsə səbəb olmursa, deməli o yaxşı təhsil deyil də. O təhsil sadəcə olaraq imitasiya olaraq yaradılmış yaxşı təhsildir. Yəni o dırnaq arasında yaxşı ola bilər yalnız. Çünki o həm fərdin özünün, həm fərdin cəmiyyətə qatqısının mənasında yaxşı töhfə verici bir demək tərəfi varsa, o yalnız o halda yaxşı təhsil ola bilər. Qaldı ki, bugün istər ali məktəblərə qəbul olsun, istər kolleclərə qəbul olsun, istər peşə məktəblərinə qəbul olsun, bütün bunlar nəticədə insanların həm fərdi mənada, həm ailə mənasında, həm cəmiyyət mənasında gətirib xoşbəxtliyinə gətirib çıxarmalıdır. Biz bayaq xoşbəxt məktəb anlayışından danışdıq, bax indi xoşbəxt ailə anlayışından qısaca danışsaq, bu yenə də bəli, yaxşı təhsil 600 bal təkcə demək deyil, hətta heç demək deyil. O sadəcə nisbi bir ölçülmədir. Bizim ölkəmizdə Dövlət İmtahan Mərkəzinin bir formada ölçü formasıdır. Başqa ölkələrdə başqa formada var. IELTS var, TOEFL var, digər imtahanlar var. Dünyanın müxtəlif ölkələrində fərqli formalarda imtahanlar var. Hərə bir cür ölçür. Ölçmə özü nisbidir, biliyin ölçülmə formaları. Buna görə düşünürəm ki, biz uşaqlarımızı o mənada sıxıntıya, stresə salmamalıyıq. Onlara yaxşı vətəndaş olmaq, yaxşı insan olmaq, özünə və cəmiyyətə faydalı fərd olmağı aşılamalıyıq. Bugün bütün dünyada olduğu kimi bizim ölkəmizdə də təhsilin əsas vəzifələrindən biri məntiqi və tənqidi təfəkkürün inkişaf etdirilməsidir. Yəni bugün şagirdlərdə müəllimlər tənqidi və məntiqi təfəkkürü inkişaf elətdirməlidir. Bu təhsilin vəzifələrindən biridir. Yəni bunu mən özümdən demirəm, başqa bir müəllim özündən demir. Bu təhsil strategiyalarında, təhsilin vəzifələrindən birində öz əksini tapmış bir bənddir yəni. Və ona görə bugün biz müəllimlər sinifdə, auditoriyada əgər şagirdlərin məntiqi, analitik fikirlərini, tənqidi fikirlərini, istər biz müəllimlərə qarşı belə tənqidi fikirlərini və ya özlərinə qarşı ola bilər, başqa məsələlərə bağlı ola bilər, onların tənqidi fikirlərini, məntiqi, analitik fikirlərini qəbul etmiriksə, dinləmiriksə, biz artıq o təhsilin məntiqi və tənqidi təfəkkürü inkişaf elətdirmə prinsipini pozmuş oluruq bir mənada. Yəni hələ bu prinsipdir. Bu bunun bir tərəfidir. O bir tərəfdən də biz gələcək üçün dünya görüşü məhdud, məntiqi analitik təfəkkürü olmayan, hadisələrə uzaq demək belə dərin baxışla baxa bilməyən vətəndaşın yetişməsi səbəb oluruq. O vətəndaş sabah öz şəxsi həyatında da, iş həyatında da, digər bir çox məsələlərə də aldanacaq və aldadacaq. Çünki aldanan adam əgər belə deyək, daha özünü bir dərin bir dünya görüşü formalaşdırmayıbsa, özünə inamı zəif, güclü deyilsə, özünə inamı zəifdirsə, o da başqasını aldadacaq yəni. O da başqasını aldadacaq. Və necə ki, deməli, İdeal müəllim əsərində Raçinskinin dilindən bir ifadə var. Orada Raçinski haqqında o kitab yazılıb. Orada deməli təsəvvür edin ki, o Raçinskinin kəndi haqqında yazılanda deyir ki, o kənddə deyir insanlar
daha çox bir-birini necə aldadarlar deyə düşünürlər. Yəni o kənddən şəhərin mərkəzinə gəlirlər, kim bir-birini daha çox aldadar, kim bir-birinə daha çox pul atar, bunu düşünürlər. Və belə olduğu halda, yəni biz bu cür vətəndaş yetişdirəcəksə, bu cür qədi vətəndaş olmaşacaqsa, deməli biz bunun kökünə nə dayanır? Məntiqi və tənqidi təfəkkürün vaxtında inkişaf etdirilməməsi dayanır. Bugün, bəli, bugün müəllimin müqəddəsləşdirilməsi tamamilə yanlış bir şeydir. Həm də ona görə yanlış bir şeydir ki, müəllim yeganə bilik mənbəyi deyil. Müəllim öz-özünə hər şeyi bilə bilməz. Müəllim öz-özünə bütün yükü götürə bilməz. Əgər müəllim bugün özünü yeganə bilik mənbəyi kimi təqdim edirsə və bütün yükü götürürsə, o müəllim o yükün altında əziləcək. Bir dənə səhv sualda, bir dənə səhv cavabda müəllim bütün nüfuzunu itirəcək. Səmimiyyətini saxlaya bilməyəcək, kommunikasiyanı, ünsiyyəti yaxşı qura bilməyəcək. Bugün öz şagirdi ilə dost, münasibəti, yəni həm nizam-intizam, həm sevgi, hörmət, bərabər şəkildə dost münasibəti qura bilməyən müəllim, ünsiyyət davranışını normal qura bilməyən müəllim heç vaxt şagird qarşısında nüfuz sahibi ola bilməz. Və biz bilirik ki, hamımız öz həyatımızda bilirik ki, sevmədiyimiz, hörmət eləmədiyimiz, nüfuz sahibi olmayan müəllimlərin dərslərini də oxumurduq. Yəni bu reallıqdır. Bu hamımızın yaşadığı bir məsələdir. Yaxşı, belə olduğu halda bugün müəllimlər nəyə görə müqəddəslik statusu ilə öz idarəçilərini saxlamağa çalışırlar? Ona görə ki, onlar düşünürlər ki, əgər onlar öz müqəddəsliklərini əldən versələr, bu təbii ki, hamıya aid deyil. Düşünürlər ki, müqəddəsliyi əldən versələr, onlar idarəçilik itirərlər. Əgər idarəçilik itsə, sinifdə xaos olar. Xeyr, xaos olmayacaq. Sadəcə etik qaydalara riayət etmək lazımdır. Sadəcə etikanı mənimsət etmək lazımdır. Bunu evdə valideyn, məktəbdə müəllim etməlidir, məktəbin özü etməlidir. Yalnız o halda həm deməli uşaqlar azad təfəkkürlü, məntiqi təfəkkürlü olacaq. Bu da təhsil strategiyasının tələbini yerinə yetirir. Eyni zamanda nə olacaq? O yaxşı vətəndaş kimi formalaşacaq. Həm ölkəsinə, həm öz fərd olaraq özünə və ailəsinə daha faydalı bir vətəndaş olacaq. O mənada çox vacibdir ki, müəllimlər özlərini deməli yəni bilirsiniz müqəddəs kimi təqdim etməsinlər, səhvsiz kimi təqdim etməsinlər, qarşı tərəfi dinləsinlər. Müzakirə mühitində çox şey ortaya çıxır və bu o mənada çox vacibdir. Məsələn, stereotipləri qırmaq məsələsi var. Mən neçə illərdir bunu təkcə öz işlədiyim yerdə yox, ictimailəşdirirəm, ictimai şəkildə bunu paylaşıram, yayıram videolarla, şəkillərlə və bilirsiniz bəzən valideynlərdən bunu eşidirəm. Məsələn, mən kiraya qaldığım evdə qonşular danışır həyətdə, mən də qonaq müsafiri deyirlər, qulaq müsafiri oluram. Deyirlər ki, bizim vaxtımızda biz müəllimdən çəkinirdik, müəllim görəndə gizlənirdik, çox hörmət eləyirdik. Bu uşaqlara bax, heç bu müəllimdən çəkinmir. Ya mənə eşitdirirlər, ya da öz aralarında danışırlar. Amma nəticə budur, stereotip var. Müəllimlə şagird arasında böyük məsafə, müəllim uşaqdan gizlənməlidir, qaçmalıdır. Hörməti gizlənməyə bağlayırlar. Hörmət müəllimdən gizlənməyə bağlanmamalıdır. Hörmət müəllimlə danışmağa, müzakirə eləməyə, onun fikirlərini öyrənməyə, şagird öz fikrini deməyə və qarşılıqlı müzakirə mühitində məntiqi və tənqidi təfəkkürün inkişafı əsasında olmalıdır. Bu o mənada bugün həm valideynlər, həm təhsil idarəçiləri, müəllimlərimiz, şagirdlərimiz bugün və gələcək üçün təhsil daha çox gələcəyə yatırımdır, həm mənəvi, həm maddi. Bugün və gələcək üçün bunu əsas düşünməlidir ki, biz özümüz və cəmiyyətimiz üçün daha xoşbəxt, daha gözəl bir həyat necə qura bilərik? Məsələn, bunu bir çox ölkələr qurublar artıq. Şimali Avropa nümunəsində çox gözəl görə bilərik bunu. Əgər onlar qurublarsa, artıq ortada modellər var, nəticələr var, yaşamlar var. Necə olur ki, Şimali Avropa ölkəsində, orada da bizim kimi insanlardır, yəni. Necə olur ki, orada insanlar hər kəsə yaxşı təhsil verə bilirlər, hər kəs özünün yaşayacaq qədər, öz dünya görüşünü demək, formalaşdıracaq qədər, cəmiyyətə töhfə verəcək qədər təhsil alır, hər kəs, kənd və şəhər hansı olmayaraq. Amma biz bunu edə bilmirik. Bəli, biz də bunu edə bilərik. Biz də cəmiyyət olaraq bunu bacara bilərik. Biz yalnız o halda onu bacara bilərik ki, həm özümüz üçün, həm cəmiyyətimiz üçün çalışaq. Məhz yalnız o halda xoşbəxt cəmiyyət yarada bilərik ki, xoşbəxt cəmiyyətin kökü də xoşbəxt məktəbdə durur. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.